Uzun illərdir bərbad vəziyyətdə olan Salyan-Şirvan yolunda yenidən təmir işləri başlanılıb. Xatırladaq ki, ötən il əsaslı təmirinə başlanılan yolda sonradan müəyyən səbəblərdən fasilə yaranmışdı. Yenidən qurma işlərinə Salyan-Şirvan magistralının 15-ci kilometrliyində, yolun Salyan rayonu ərazisindən keçən hissəsində başlanılıb. Tikinti işlərini sürətlə aparmaq üçün əraziyə 30-dan çox texnika cəlb olunub. Artıq yolun 5 kilometrdən çox hissəsinə asfalt döşənib. Daha 4 kilometr ərazidə yolun torpaq yatağı hazırlanır. Ümumiyyətlə, ölkənin cənub rayonları ilə şimal-qərb bölgəsini birləşdirən yola 5 qat olmaqla 25 sm qalınlığında asfalt döşənəcək. Bu da ağır tonajlı maşınların müntəzəm hərəkət etdiyi yolun uzun müddət istismarına imkan verəcək. Yolumuzun belə olması çox çətinliklər yaradırdı. Qışda da həqiqətən çox əziyyət çəkirdi. Artıq bu da Allaha şükür möhtərəm Prezidentimiz İlham Əliyev cənablarının sərəncamına yol yüksək səviyyədə təmir olunur. Respublika əhəmiyyətli yolun əsaslı təmir olunması rayonlara gediş-gəlişin yaxşılaşması ilə yanaşı, həm də Salyanın 20-dən çox kəndinə avtomobil əlaqəsini rahatlaşdıracaq. Yetişdirdiyimiz kənd təsərrüfatı məhsullarını vaxtında bazarlara çıxarda bilmirdik və dəyər dəyməzinə burada satmaq məcburiyyətində qalırdı. Bu yolun çəkilişində hamısının lazımı bazarlara çıxarda biləcəyik və istədiyimiz qiymətə sata biləcəyik. Müasir tələblərə uyğun əsaslı təmir edilən Salyan-Şirvan yolunun 9 metrini asfalt döşənməklə eni 13 metr olacaq. Uzunluğu 34 kilometrə çatan magistralı yağış və sel sularından qorumaq üçün yol boyu ehtiyac olan yerlərdə körpü və su keçirici qurğular da inşa ediləcək. Aytən Sakitqızı, Vüqar Məlikov, Salyan.